Mesela Melek. Eli iki mesela. Sense. Yine hayır ol. Hayır de inşallah. Bir mesela için gelmişim yalnız. Acebelem sen. Ama teyze. Zeynal Mellim, yadınızda da keçin defa uşaqlardan birinin işi çətinə düşmüşdü. Onda siz... Düzəldi də uşağın işi. Hər idə, düzəlməyən işi kişi düzəltdi. Allah canına deyməsin. İndi uşaq Vasboyun bazarında polka götürüb əməli başlı pul qazanır. Ha, sən işi gör. İndi nə istəyirsən? Zeynal Mellim, indi də əmoğlun əlinə bir xəta çıxıb. Ona görə gəldim yanınıza. Bizim də axsaq qalmış sizsiz də. Ay, əcəb edib gəlmişsən. Zeynal müəllim bizim ənkə böyüğümüzdür. Allah ona can sağlığı versin. Bax, mən demişəm, deyirəm, deyəcəm də. Allah mənim ömrümdən kəsib sənin ömrünə can. Dedim ki, işığı gör də. Ya, davleyinim oynayır. Bir şey fikirləşərik. Gələrsən idarəyə. Baş üstə. Allah sizdən razı olsun. Allah bərəkət versin.